qiyməti ilə bağlı əhaliyə şad xəbər var. Yeni qərar veriləcək. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Son günlər dünyada buğdanın qiymətinin bahalaşması müşahidə edilir. Bu isə cəmiyyətdə un və un məmulatlarının bahalaşacağı barədə narahatlıqlar doğurur. Dünəndən Azərbaycanda bəzi çörək növlərinin qiymətinin artması bu narahatlıqları daha da artırıb. Ölkədə un istehsalı sayəsində fəaliyyət göstərən fabriklərdən birinin direktoru Arif Həsanov reportaj açıqlamasında bildirib ki, Azərbaycanda unun bahalaşması gözlənilmir. Unun qiyməti qalxmayıb. Un istehsalı ilə bağlı dövlətin subsidiya ayırması gözlənilir. Ona görə də unun qiymətinin qalxması ehtimalı yoxdur. Buğda bahalaşıb. Rusiyada və eləcə də Azərbaycanda yerli buğda çox bahadır. Unun bahalaşmasının qarşısını almaq üçün isə dövlət un istehsalını subsidiyalaşdırmağa planlaşdırıb.